Hamınızı salamlayıram. Adım Elşad Yusifli. Metafluence layihəsinin həm təsisçisiyəm. Uzun müddətdir texnologiya sahəsində işləyirəm. 20 ildən artıq təcrübəm var. TED-ə dəvət alanda nə haqqında danışacağım əslində ağlımda o dəqiqə formalaşmışdı. Uzun illər məşğul olduğum data analitika, statistika, blockchain texnologiyaları, metaverse bu mövzular haqqında danışacağım deyirdim, amma hər şey planlandığı kimi getmədi. Bir neçə gün əvvəl qonşu ölkə Türkiyədə baş verən zəlzələdən sonra oradakı yaxınlarım, mən universiteti orada oxumuşam, oradakı yaxınlarım, dostlarım əlaqə saxlayanda gördüm ki, vəziyyət çox acınacaqlıdır. Və gözümdə canlandı ki, bu insanların bəziləri tamamən ailəsini itirib, bəziləri yaxınlarını itiriblər. Ümumiyyətlə, şəhərlər yerlə bir olub və bu onlar üçün bir dönüm nöqtəsi olacaq, bir qırılma nöqtəsi olacaq. Və qərar verdim ki, mənim həyatımda olan, xüsusilə iş həyatımda olan qırılma nöqtələri haqqında danışım. Nə məni yönləndirib, hansı hadisələrdən sonra özümə hansı dərsləri almışam və bundan sonraki həyatımı, iş həyatımı necə ilərlətmişəm, o haqqında danışım. Birinci növbədə ilk dəfə həyatımda qırılma nöqtəsi olan Türkiyədə bir layihəmiz olub. Biz bir sosial media və web saytların analitikasını eləyən bir sayt düzəltmişdik. Hansı sayta kim nə qədər girir, saytda hansı səhifələri gəzir, ondan sonra hansı aralıqlarla sayta girirlər. Bunun kimi statistikalar verirdik. Bu 2006-2007-ci illər idi təxminən və bunu, bu məhsulu Türkiyədə böyük şirkətlərə satmışdıq. Holdinglərə satmışdıq. İndi çoxumuzun bildiyi Finansbank bizim müştərimiz idi. Boş Profilo qrupu, yəni bir çox belə böyük şirkətlərə satmışdıq. Amma məhsulumuzdan özümüz hələ narazı idik. Biz elə bilirdik ki, məhsulumuz yetərincə yaxşı deyil. Ancaq biraz da bunu yaxşılaşdırmalıyıq. Biz dünyaya açılmaq üçün, digər ölkələrə satmaq üçün daha çox işləməliyik. Bu özəlliklərini düzəltməliyik məhsulun. Və bu haqqında fikirləşirdik, işləyirdik və s. Biz bunu fikirləşə-fikirləşə bir gün Google, bizim rəqiblərdən biri, Urchin adında bir proqram var idi. Onu aldı, onun adını dəyişdirdi, Google Analytica etdi və bütün dünyada bunu havayı xidmətə, belə deyək ki, təklif etməyə başladı. Əvvəlcə dünyada bu sürətlə böyüdü, Türkiyədə də gəldi, bütün şirkətlər bunu istifadə etməyə başladı və bizim pullu satdığımız xidmət artıq Google tərəfindən havayı verilirdi və biz tamamən bu məhsulu dayandırmalı olduq, bu şirkəti dayandırmalı olduq. Orada mənim öyrəndiyim bir şey oldu. Perfeksionizm yaxşı bir şey deyil. Məhsul hansısa bir mərhəliyə gəldikdən sonra artıq onu satışa başlamaq lazımdır, artıq onu qlobal bazara çıxartmaq lazımdır, yəni sürətlə ilərləmək lazımdır. Nə vaxt ki, siz perfeksionizmin dalınca, mükəmməliyyətçiliyin dalınca düşürsünüz, onda uduzursunuz. Ona görə bu, məncə, mənim iş həyatımda birinci qırılma nöqtəsi oldu. Daha sonra Azərbaycana köçdük, burada mən bəzi şirkətlərdə işlədim. Ondan sonra ikinci layihəm. İkinci layihəyə başladıq. Bu, media monitoring layihəsi idi. Biz xəbər saytlarından və xəbər agentliklərindən eyni zamanda sosial media saytlarından bütün məlumatları topluyurduq bir yerə və şirkətlərə onunla əlaqəli məlumat verirdik. Hansı şirkət özü ilə əlaqəli xəbər saytında və ya sosial mediada nəsə yazılıbsa, onunla əlaqəli nə yazılıbsa, onunla əlaqəli məlumatlar alırdı.
Hər hansı bir yerdə onunla əlaqəli bir xəbər çıxan kimi onun xəbəri olurdu. Sosial mediada sizin haqqında bu yazılıb, filan xəbər saytında bu yazılıb və bu xidməti də biz sürətlə satmağa başladıq. Azərbaycanda demək olar ki, böyük şirkətlərin hamısını satmışdıq. Amma bu layihədəki uğursuzluğumuz komandanın düzgün qurulmaması idi və biz öz aramızda mübahisələr və s. və bu şəkildə bu layihəni batırdıq. Burada mənim götürdüyüm dərs o oldu ki, komanda ən vacib məsələlərdən biridir. Tək insan olaraq, tək solo founder deyirik, bu şəkildə bir şirkəti qurmaq, ilərlətmək, bir layihəni ilərlətmək mümkündür Azərbaycanda. Amma siz qlobala çıxanda mütləq bir neçə nəfər, böyük bir komandayla işləməlisiniz və ona görə ən yaxşısı ilə başlayandan düzgün bir komandayla başlayıb işləri o şəkildə ilərlətməkdir. Buradakı qırılma nöqtəsini mən özümdə komanda olaraq gördüm. Üçüncü qırılma nöqtəsi bizim kontrolumuzda olmayan qırılma nöqtələridir. Bu haqda qısaca danışmaq istəyirəm. Başqa bir layihəmiz oldu. Fintech mövzusunda bir layihə idi. Burada biz bütün bankların xidmətlərinin hamısını bir sayta yığmışdıq. Kimsə girib saytda qeyd edirdi ki, mənim maaşım budur, iş yerim budur, mənə filan şey üçün bir kredit lazımdır və sayt ona təklif edirdi ki, sizə ən yaxşı krediti, filan bankdakı filan kredit məhsulu sizin üçün ən uyğun olandır, ən sərfəli olandır. Belə bir məhsul düzəltmişdik və bu da sürətlə Azərbaycanda böyüdü. Biz bu layihə ilə bir il içində banklara 100 milyon manatdan artıq portfolio yaratdıq. İnsanlar gəlib bizim saytın üzərindən banklara müraciət edirdi və toplamda 100 milyon manatdan daha çox bir kredit portfoliosu yaratdıq. Amma ölkədə devalvasiya oldu. Bütün banklar kredit məhsullarını, depozit məhsullarını hamısını dayandırdılar və artıq hətta bəzi problemlər oldu kreditlərin ödənməsi ilə əlaqəli. Yəni, bu sektor, finans sektoru ciddi bir şəkildə düşüşə keçdi və bununla bir yerdə bizim layihəmiz də burada belə demək olarsa öz qırılma nöqtəsini yaşadı. Ümumiyyətlə, bu alınan zərbələrin, bu layihələrin aldığı zərbələri mən iki yerə bölürəm. Bəziləri bizim kontrolumuzda olan zərbələr, hansı ki, perfeksionizm də bizim kontrolumuzdadır, komandanın yığılmağı da bizim kontrolumuzda olandır. Bir də kontrolumuzda olmayan zərbələr. Bunlar, qeyd etdiyim kimi, hansısa finansal krizis ola bilər, son vaxtlarda çox tanışıq COVID ola bilər, zəlzələ, müharibə, bunun kimi şeylər ola bilər. Yəni, bunlar da əslində bizim həyatımızda bir qırılma nöqtələri yaradırlar. Əsas məsələ qırılma nöqtələrinin düzgün analiz edilib, ondan dərs çıxarıb, onu daha sonraki, önümüzdəki günlərdə, önümüzdəki layihələrdə, önümüzdəki həyatımızda daha düzgün şəkildə ilərləməkdir. Hal-hazırda önümüzdə olan qırılma nöqtələrindən, bizə çətinlik yaradacaq şeylərdən danışmaq istəyəndə birinci ağlıma gələn süni zəkadır. Hamımız tanışıq, son vaxtlar gördüyümüz ChatGPT. Hamı deyir ki, süni zəka gələcək, bir çoxumuz işsiz qalacaq, insanların bir çoxunu əvəz eləyəcək süni zəka. Bəli, bu belədir. Biz mühəndislər olaraq bunu bəlkə uzun bir müddətdir görürük. Amma ChatGPT kimi məhsullar hamıya belə açılanda artıq bunu hamı başa düşməyə başlayır. Bu süni zəkanın inkişafı həyatımızda ciddi bir qırılma nöqtəsi olacaq. Hamımızın həyatında, ümumiyyətlə bu sosial həyatda və iş həyatında bizim əsas fokus olmağımız gərəkən şey odur ki, biz buradan fürsətləri görək, bu qırılma nöqtəsindən
bir addım ileriye necə gedə bilərik, nələr öyrənə bilərik, onları görək. Misal üçün, mən ChatGPT-yə soruşdum ki, Türkiyədə zəlzələdən sonra ən rahat, ən təhlükəsiz yaşanacaq yerlər haralardır? ChatGPT Ankara, Əskişəhir, Konya və Qaziantep cavabını verdi. Daha sonra Türkiyənin zəlzələ xəritəsini açdım və gördüyünüz kimi Ankara, Əskişəhir, Konya və Qaziantep əslində süni zəkanın bizə təklif elədiyi şəhərlər Türkiyənin həqiqətən ən təhlükəsiz yerləridir. Yəni bunun kimi süni zəkanın gətirdiyi yüzlərlə, minlərlə yeni şeylər bizim həyatımızı asanlaşdıracaq. Bu sağlıq sektorunda olacaq, bizim xəstəliklərimiz daha tez, daha sürətli diaqnoz qoyulacaq. Bu, ümumiyyətlə, şəhər təhlükəsizliyi, insanların təhlükəsizliyi baxımından bizə bir çox müsbət yanları olacaq. Ona görə qırılma nöqtələrini biz düşmən kimi görməməliyik, əksinə biz bunların hər birini proqresin bir parçası olaraq görməliyik. Sözlərimi, bugünkü çıxışımı tamamlamaq istəyirəm bizim böyüklərin həmişə bizə dediyi bir şeydə. Həmişə uşaq vaxtı yıxılanda böyüklərimiz deyirdi ki, yıxıldın biraz da böyüdün, yıxıldın bir yaş da böyüdün, yıxıldın böyüdün. Onda bunu başa düşmürdük. İndi başa düşürük ki, əslində yıxılmaq biraz daha böyüməkdir, bundan utanmaq lazım deyil. Əksinə, hamımız başa düşməliyik ki, biz yıxılmalıyıq ki, böyüyək. Və hamınıza arzu edirəm ki, yıxılandan sonra bundan dərs çıxardaraq daha uğurlu planlar həyata keçirəsiniz. Təşəkkür edirəm.